Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaşın növbəti buraxılışında xoş gördük sizləri. Bugünkü verilişimizin ənənəvi qonağı, yəni hər zaman Bakıya gələndə Soydaş proqramının qonağı olan, mərkəzi İsveçdə yerləşən Dünya Azərbaycan Konqresinin sədri, hörmətli Cavanşir Abdulla Əmir Haşim bəydir. Abdulla bəy, xoş gəldiniz. Yəni sizi keçmiş də olsa, yəni Soydaş proqramının izləyiciləri qarşısında da 21 Azər münasibətlə təbrik edirik. 21 Azərin az sayda olan yadigarlarından biri də sizsiz. Yəni o ənəniyə sadiq qalan, o prosesi həyatının hər dönəmində izləyən və sona qədər 21 Azər ideallarına sadiq qalan insanlardan birisiniz. Sizi təbrik edirik. Bu il 70 illiyi oldu 21 Azər hərəkatının, Azərbaycan Milli Hökumətinin qurulmasının 70-in il dönümü oldu. İsveçdə sizin başçılıq etdiyiniz Dünya Azərbaycan Konqresinin tədbirləri oldu. Biz də orada iştirak elədik. Amma mən bugün sizin dilinizdən həmin tədbirlər haqqında eşitmək istəyirəm. Təbii ki, Soydaş Verilişinin izləyiciləri üçün. Buyurun, söz sizindir. Öncə, Rüfət bəy, 13-cü kanal Soydaş proqramı bütün əməkdaşlarımı salamlayıram. Dəvətləri üçün təşəkkür edirəm. Mən də sizə qoşulub 21 Azər Hərəkatının Milli Hökumətinin 70 illiyi bütün xalqımıza, Azərbaycanlılara, xüsusən Güneydən təbrik edirəm. Birlərin 21 Azər Hərəkatını tanıtmaqda xüsusi rolu oldu və bu rolunda təbii ki, sizin mənsub olduğunuz partiya, Ümid Partiyası, digər Kuzey Azərbaycanda fəaliyyət göstərən partiyalar, ictimai şəxsiyyətlər, cəmiyyətlər, özümlərdən borçalı cəmiyyətinin dəstəyi və demək olar ki, 21 Azər Hərəkatını yenidən bir dəfə gündəmə gətirib onun tarixini araşdırmada böyük bir addımlar atıldı və onların zəhməti olan insanların hamısına buradan öz minnətdarlığımızı bildiririk. Dediyiniz kimi, doğrudan da birilərin Güney Azərbaycan Kongresinin təşəbbüsü və təşkilatçılığı vasitəsində Milli Hükumətin 70 illiyi İsveçdə, İsveçin paytaxtı olan Stockholm və Göteborg şəhərlərində qeyd olundu. Bu təşəbbüs digər ölkələrdə, xüsusən Avropa ölkələrinin müxtəlif şəhərlərində, Amerikada həmçinin təkrar olundu və İsveçdə xüsusi yer alındı. Ona görə ki, tədbir təkcə konferanslarla bitmədi. Tədbirdə İsveçin Xarici İşlər Nazirliyinin müxtəlif bölmələri ilə parlamentin, İsveç parlamentinin müxtəlif partiyalara mənsub olan şəxsiyyətləri və xüsusən parlamentin xarici siyasət üzrə komitəsinin məsulları ilə görüşlər və orada 21 Azər Hərəkatı Milli Hökumətin 70-ci il dönümü münasibəti ilə onun yubiley cəşnləri, tədbirlər və kültür tədbirləri İsveçdə keçirilməsi və əsasən bugünkü dünya vəziyyətində, yəni Avropa ilə İranın əlaqələri, ticari, iqtisadi, siyasi, kültür əlaqələrində Güney Azərbaycan mövzusunu gündəmə gətirilməsində çox xüsusi bir bu görüşlər rol oynadı. Təbii ki, siz özünüz bunların şahidiydiniz orada və onların işıqlandırmasında da çox köməklə elədiniz. Onların bəzi məqamları vardı hələ bundan sonra və o cümlədən ilə həmin bu görüşümüzdə danışacağıq. Mən də sizə qoşuluram, bir dəfə də təbrik edirəm 21 Azərçiləri, Milli Hükumətin yolunda gedən şəhidlərimizin ruhuna rəhmət oxuyub, onların xatirəsini əbədiləşdirmək və Güney Azərbaycanın son məqsədə çatana qədər bu mübarizəni davam etdirən şəxslərin hamısına təşəkkür və minnətdarlıq bildirib, yolçu yolda gərək deyilir. İnşallah. Cavanşir bəy, ötən əsrdə Güney Azərbaycanda üst-üstə 4 inqilab səhv etmirəmsə, yəni əgər 4-ünə də inqilab demək mümkünsə, 4 inqilab, yəni Məşrutə inqilabı, Məşrutə hərəkatı Səttarxan rəhbərliyi ilə 1905-1911, sonra 1918-20 Şeyx Məhəmməd Xiyabanın rəhbərliyi ilə Azadistan hərəkatı və 21 Azər hərəkatı 1945-46 və nəhayət İslam inqilabından sonra da bir xəlq-i müsəlman hərəkatı oldu. İndi bu hərəkatların hərəsinin özünə məxsusluğu var idi. Amma mən cəsarətlə bunu deyə bilərəm ki, Güney Azərbaycanda
dövlətçilik tarixindən danışarkən 21 Azərin özünə məxsus yeri var. Yəni, faktiki olaraq bugün əgər Güney Azərbaycanla bağlı bir dövlətçilik düşüncəsi ortaya gəlirsə, bir məfkurəsi ortaya gəlirsə, istinad olunan əsas mənbə məhz 21 Azər Hərəkatının məhsulu olan 21 Azər Hərəkatının ortaya qoyduğu neyməti olan, belə deyək, Azərbaycan Milli Hökumətidir. Seyid Cəfər Püşəvəri rəhbərliyində, Qulam Yahyalar, Cəfər Qavyanlar, Səlamla Cavidlər, Məhəmməd Biryalar və s. Yəni, o dönəmin insanları. Bir mənalı qəbul olunmayan tərəflər də var 21 Azərin. Mən o haqda geniş danışmaq istəmirəm. Bugün Avropada yaşayan Güney Azərbaycanlılar, yəni bugün Güney Azərbaycanın gələcəyinə, ya istiqlalına, ya federasiya subyekti olmasına inanan dostlarımız üçün 21 Azər 70 il sonra necə görünür? Bax, çox maraqlıdır bizim üçün. 21 Azər hərəkatı istər istəməz bizim Güney Azərbaycan tarixində parlaq ulduzlu bir hərəkatdır. Onun iştirakçıları, onu qələbiyə çatdıranı və o yolda verən şəhidlər və onun davamçıları təbii ki, Güney Azərbaycan ən yiğit oğulları və qızlarını təşkil edirlər. O, siz qəbul olmayan məqamlar bir söhbət dediniz. Bilirsiniz, öldürənlə ölənin bir yerə qoymaq heç vaxt düz deyil. Bəzən adlarını azərbaycançı qoyan insanlar 21 Azər hərəkatında şəhid olanları necə deyirlər, xatırlamaq əvəzinə şah rejimini təbrik etmək məqamındadırlar. Guya ki, haqq qazandırmağa çalışırlar. Həqiqi azərbaycançılar heç vaxt buna yol verməməlidirlər əsasən. Biz Azərbaycan xalqının, Azərbaycan torpaqlarının, Azərbaycan həyatının varlığını qorumaq üçün o hərəkat meydana gəldi. O Rıza Şah rejiminin faş şovunisti rejiminə qarşı bir hərəkat idi. Asimilasiya siyasətinə qarşı bir hərəkat idi, bir reaksiya idi və Azərbaycan xalqının milli dirçəlişi uğrunda atılan böyük bir meydana gətirən inqilab idi, qiyam idi. Və o qiyam baş verdi. Azərbaycan xalqının bütün hissəsinin, kütlələrinin, kəndli, şəhərli, zəhmətkeş, ortabab və kəsəbə ziyalılar vasitəsilə meydana gələn bir inqilab idi. Və o inqilab baş verdi və o dövrün yaranan şərtlərində öz rolunu oynaya bildi. Dünya miqyasında dövlətlər arasında balans yarada bildi. Və nəhayət sonra elə həmin məsələ əsasında, yəni dünya balansı bir-birinə dəymədə və yaxud irtica qüvvələri Azərbaycana nisbət qalib gəlmədə biz bu milli hükumətimizi əldən verdik və məğlub olduq. Biz məğlub olsaq da haqq olduğumuz heç vaxt unudulmur. Bu haqq bir yol idi və o yolda həmin 70 ildə də davam edir. O ki, indi baxanda o 21 Azər hərəkatı necə görünür? Təbii ki, bu günləri 100 minlərcə 9 noyabrda Güney Azərbaycanın Ərdəbil, Urmiyə, Təbriz, Zəncan şəhərlərində meydana gəlməsi, yaşasın Azərbaycan deməsi təbii ki, elə bu milli hərəkatın, yəni o 21 Azər hərəkatının ardıcılarıdırlar bunlar. Bunlar həmin insanların nəvələridirlər, nəticələridirlər, evladlarıdırlar. Bu yol davam edir. Və yaxud sizə faktiki deyim, indi Xubrələr Məclisi və Şura İslamı adına məclis, İranın məclisinin İsfənd ayının 7-sində, fevralın 26-sında 10-cu dövrü və 5-ci Xubrələr Məclisi seçilmə məsələsi ortaya gəlib. Burada bizim Güney Azərbaycanlılarımızın, gənclərimizin bir çoxu, faallarımız özlərini kandid etməyə, namizəd etməyə hazırlayıblar və orada baş kandid lövhələrində, anonslarında yazırlar ki, 21 Azər hərəkatı davam edir. Yəni, nə demək? Yəni, bu demək ki, biz özümüzü namizəd edirik, Azərbaycanın hüquqlarını müdafiə edirik. Əgər bizi məclisdə qoysaz buna, olacaq. Olmasa, həmin Pişəvəri kimi qayıdıb Azərbaycanda öz hərəkatımızı yaradacaq. Bu deməkdir, indidən baxanda, yəni baxırıq, görürük, real mübarizə, canlı mübarizə və bir daha deyidən desək, ölümdürüm mübarizə burada cərəyandadır, vardır və bizim bütün xalqımızın tərəfindən dəstəklənir
xalqımızı sevən insanların tərəfindən dəstəklənir, Azərbaycan türklərinin tərəfindən dəstəklənir, Türkiyə türklərinin tərəfindən dəstəklənir. Siz şahid oldunuz ki, son vaxtlarda hətta Türkiyənin rəsmi şəxsiyyətləri Güney Azərbaycanın mövcud olduğu, vuruş meydanda olduğu, hüquqları İran rejimi tərəfindən pozulduğunu dəfələrcə dilə gətirildi. Və siz özünüz şahid olduq, İsveçdə parlamentarlarla görüşəndə onlar çox gözəl dəqiqən xəbərləri var idi ki, Güney Azərbaycan hardadır, onun tarixi nədir, işləri nədir, vəziyyətləri nədir. Və siz şahid oldunuz ki, orada Walter Mutt danışanda sizə dedi ki, mən həmişə İsveç ilə İran münasibətlərini əlaqələndirən qüvvələr, yəni Xarici İşlər Nazirliyinə ya ticari münasibətlər quran şəxslərdən birinci soruşuram ki, bu ticari münasibətlərdən öncə siz Güney Azərbaycanda, ümumən İranda yaşayan qeyri-fars millətlərin hüquqlarını ortaya qoyursunuz ya yox, onlar deyirlər, qoyuruq. Yəni ki, bizim bugünkü mübarizəmizdə Güney Azərbaycan məsələsi və milli hükumətin ənənəsi qoyduğu, yaratdığı deyin, bərpa olunması gündəmdədir. Çox gözəl. Mən bir şey də əlavə eləmək istəyirəm. Deməli, sizin bu görüşlərlə bağlı olaraq, parlamentdəki görüşlərinizdə, istər Walter Mattla görüşdə, istər Martin Löfber ilə görüşlərinizdə də, siz 9 noyabr hadisələri haqqında da onlara kifayət qədər məlumat verdiniz və onlar üçün biraz bu sahədə məlumatsızlıq hiss olunurdu. Yəni, hiss olunurdu ki, yəni dövlət səviyyəsində bu sahədə məlumatları yoxdur. Amma mən də yaxşı xatırlayıram ki, bu sahədə insan haqları prizmasından ölkənin Xarici İşlər Nazirinə məlumat verəcəklərini vəd etdilər. Yəni, bu 9 noyabrda Təbrizdə, Tehranda, Urmiyədə, Zəncanda, Marağada, Güney Azərbaycanın ayrı-ayrı şəhərlərində bizim xalqın, bizim millətimizin etiraz aksiyaları, yəni yenə də təhqir olunma qarşısında etiraz aksiyaları artıq Avropada da izlənilir. Əslində, Avropa insanı üçün, Avropalı siyasətçilər üçün biraz bu məsələ qeyri-adi görünür. Yəni, necə bir insanı buna görə təhqir eləmək olarmı? Düzdür, Avropada da, yeri gələndə, Amerikada da bu hallar olub. Biz Cənubi Afrika Respublikasında zəncilərə qarşı, Amerikada aborigenlərə qarşı illərlə bunun şahidi olmuş. Amma 21-ci əsrdə və ölkənin bərabər hüquqlu vətəndaşlarına qarşı bugün belə bir təhqir elementindən istifadə olunması gerçəkdən sivil dünya üçün gülünc halındadır. Mən bayaqki söhbətinizlə bağlı olaraq sual vermək istəyirəm ki, bugün Güney Azərbaycan hərəkatı digər millətlərin hərəkatı ilə hansı səviyyədə, yəni paralel, ya onlardan uzlaşma şəklində, ya koordinativ şəkildə nə dərəcədə fəaliyyəti planlayırsınız? Yəni, Avropada olan Güney Azərbaycan hərəkatı. Rüfət bəy, indi uzun zamandır siz Güney Azərbaycana dəstək verirsiniz və bu fəaliyyətin içərisindəsiniz. Xüsusən biz ilə son vaxtlarda dəfələrdən çox ciddi fəaliyyətlərdə vaqe, gözəl addımlar atıb və əməkdaşlıq edirsiniz. Şahidsiniz ki, Güney Azərbaycan özünün, öz hüquqlarını, o hüquqları ki, beynəlxalq konvansiyonlarda qəbul olunub, BMT-də qəbul olunub, Avropa və UNESCO digər məmləkətlərin, yəni, obyektində bəhs olunan mədəni hüquqları qoruyan UNESCO-nun xüsusən məsələsində gündəmə gəlib, yəni Güney Azərbaycanda gedən təxribat bizim bütün mədəni sahələrimizdir, arxitekturadan tutmuş musiqi və s. Bunların hamısına şahidsiniz və Avropa əsasən çox yaxşı bilir ki, Güney Azərbaycanlılar kimdir, nəçidir və hər də orada xatırınızda olsa sizdən soruşdular ki, hətta şumalı da bilirlər ki, biz iki yerə bölünən mi? Mən də dedim necə Koreya şumalı var, Koreya cənubu var. Vaxtilə Almanya bölünmüşdür. Almanya bölünmüş və onlar bundan xəbərləri var. İranın tərkibini yaxşı tanıyırlar və bilirlər nədir. İran rejimini də yaxşı tanıyırlar və bilirlər ki, o nə qədər qəddar bir teokratik bir rejimdir ki, hansı ki, heç bir insan haqlarına, milli hüquqlara, kültür hüquqlarına imkan vermir və ancaq və bir necə deyim, inhisarçı, diktator bir sistemini qarşıya aparır.
Lakin Avropa bunu bilərək, şahid olduz orada deyirlər ki, biz balaca yumuşatmaq istəyirik bunu. Çünki qarşıda Daş kimi, Taliban kimi hansı teröristi təşkilatlar var. Biz istəyirik İranı onlara qoşulmaqdan uzaqlaşdıraq. Yoxsa Avropa çox gözəl bir indi sistemə malikdir, öz aramızdır. Baxmayaraq, əlbəttə bu sistemi özləri üçün qurublar. Biz anladıcı olar biz deyək ki, Avropa demokratiyanı biz üçün qurub. Onlar özlərinin yaşayış üçün demokratiyanı qurublar. O normalar onların yaşayış tərzindən irəli gəlir. Demokrasını da özlərinə istəyirlər. Və biz də elə demokrasını, istiqlalı, dirçəlişi, inkişafı biz də özümüzə istəməliyik. Biz Avropa ilə inteqrasiyada onların içərisində həzm olub, həll olub getmək istəmirik. Heç də onlar da bizim bərabər hüquq, əməkdaşlıq, yaxınlaşma və o hüquqlar ki, onlar özləri də qəbul ediblər, onu dünyada bircə həyata keçirtmək istiqamətində işlər görür. İllərdir, mən sizə saya bilərəm ki, illərdir biz Avropada, həm Avropa Şurasında, Avropa Birliyində və yaxud yaşadığımız hər hansı ölkələrdə, məsələn, mən İsveçdə yaşayıram, digəri isə Almaniyada, o birisi Hollandiyada və digəri Fransada, biz çalışırıq ki, Güney Azərbaycan və Azərbaycanın Qarabağımızı tamamilə bunların xarici siyasətində, radarlarında göstərək və haqsızlığımızı onlara bildirək və onları cəlb edək bunun üçün ki, biz ilə əməkdaşlığınızda siz uduzmayacaqsınız, ancaq əməkdaşlığınız uğurlu olacaq və biz də verdiyimiz vədələrə hər hansı sahədə, insan haqları sahədə vəfadarıq. Bununla bərabər gedirik, irəli gedirik və irəliləmə var. Güney Azərbaycanda, büyünlərim siz hesablayın, o diktatorun qarşısında siz şahid oldunuz orada müxtəlif epizodlar indi YouTube-da görə bilərsiniz, 9 noyabr hadisələrinə görə. Baxmayaraq ki, dişinin dibinə qədər silahlanmış qüvvələri bunların bizim dostlarımızın, qardaşlarımızın, soydaşlarımızın sorağına göndərilir. Amma onlar indi hər hansı şuarla, lazım olanda heyhat münəzzillə, belə hər hansı şuarla yaşasın Azərbaycan, yaşasın milli hükumət, yaşasın Azərbaycan, haray, mən Türkəm və öz, necə deyim ki, bütün vücudu ilə o qüvvəyə qarşı gedib və o torpağı, o məmləkəti qorumağa hamısı hazırdırlar. Aydın. Cavanşir bəy, siz hər halda uzun illərdir Güney Azərbaycan adına siyasi məktəb ortaya gələrsə, bu sahədə bir müzakirə olarsa, təbii ki, sizin adınız da orada çəkilir. Biz uzun illərin qocaman, yəni təcrübəli siyasətçisi kimi maraqlı olardı sizdən eşitmək. Bugün Qərbin, bayaqlarda dediniz ki, İsveç parlamentarları da mən də şahid edim ki, İranla münasibətlərin yumşalmasında bugün israrlıdırlar. Baxın, İranla münasibətlərin yumşalmasının Güney Azərbaycanda milli azadlıq hərəkatına mənfi ya müsbət təsiri ola bilər və yaxud da hər ikisi ola bilər. Bunu istəyərdik sizdən eşidək. Təəssüflər olsun ki, İranda indi hakimiyyət, indi islah tələblər var. Sağçılar. Ya bünyadgərlər deyirlər, ya fanatiklər var. Üsulçular da deyirlər. Üsulçular da deyirlər. Hər hansı iki qanatda milli haqları tanımaqda ləngiyirlər və yaxud qarşısını alırlar, bu hərəkatın qarşısını alırlar. İndi hətta bəzən hətta bu islahatçılar obrislərdən də daha artıq bu milli hərəkatına mübarizədə israrlıdırlar. Yəni bu İranın hakimiyyəti bu zəhidlər. Düşüncəlidirlər ona görə təbii ki. Amma Avropanın məsələsi ondan ibarətdir ki, İran çox, necə deyim, avanturisti çox belə təhlükəli bir zatlara qoşulmasın. Misal üçün, günlərim, Rusiya çox İranı çalışır ki, çox belə qarşı-qarşıya, yəni İran qarşı-qarşıya dursun Azərbaycanla, qarşı-qarşıya dursun hər yerdə başqa-başqa ölkələrlə. Qərbin məqsədi ondan ibarət ki, İranı bundan çəkindirsinlər, neutrallaşdırsınlar və o sülh o qədər də mən regionda daha bundan artıq təhlükə düşməsin. Onsuz da Əfqanistanda, İraqda, Yəməndə, Suriyədə biz bunların şahidiyik, Filistində və başqalarında. Mən qərbin mənfəətləri bundan ibarət. Nə qədər qərblə İran həqiqi mənada inteqrasiya girsə, istər-istəməz xalqın vəziyyətində müsbət halda dirçəliş olacaq. O müsbət halda xalq yeni imkanlar əldə edəcək, mübarizəni daha
təşkil etməsinə. Yeni mübarizə yeni bir mərhələyə daxil ola bilər. Tək aclıqla eləmək olmaz bir yerə çatmaq. İşsizliklə bir yerə çatmaq, diktatorluqla onunla, yəni o sistemlərdə amma inkişaf mümkün deyil. Amma Qərbin sanksiyaları olmasa necə olacaq İrana qarşı? Bax, burada belə bir məsələ var. Bilirsiniz, Qərbin təbii ki, bir mənalı, yəni bir tərəfli siyasətləri yoxdur. Onlar hər öhdəliyin qabağında başqa bir şeydir qoyurlar. Yəni bunu deyirlər ki, siz bunu eləsəz, bunu da eləməlisiniz. Əgər Amerika bir nərim 50 milyard dolar pul istəyir buraxa İranda, o biz tərəfdən də yanvarda böyük bir BMT-nin tərəfindən İranın qarşısında öhdəliklər qoyur ki, bu öhdəlikləri yerinə yetirməlidir. O da qadın hüquqları, uşaq hüquqları, milliyyətlərin hüquqları və s. və s. Yəni, o pul gəlsə ora, o da istəyir ki, o pul orada əmniyyətdə olsun, təhlükəsizliyi qorunsun. Yoxsa əgər orada diktatoru şərait olacaq, ora bir partlayış vəziyyətə gələcək, Amerikanın da qoyduğu sərmayələr orada səmər verməyəcəkdir. Onlar da bunu istəyirlər ki, ora əmni bir yer olsun. Əmni bir yer olmağa 35 milyon insanın tələblərini qorumaqdadır. O ki, bir sual verdi ki, Azərbaycan Milli Hərəkatı hansı səviyyədədir o qeyri-fars millətlər arasında? Mən deyə bilərəm, Azərbaycan Milli Hərəkatı bugünlə ən yüksək və gözəl sivil formasında gedir. Heç bir terrorizm və silahlanma və qarşı-qarşı hədələmə kimi belə bir şovunisti şeydən tamamilə uzaqdır. Çox mədəni cəhətləri, kültür cəhətləri üstündür. İnsan hüquqları, qadın hüquqları, uşaq hüquqları Azərbaycan Milli Hərəkatında həmişə üstündür. Və müqayisə eləyəndə bəlusların, yaxud kürtlərin və ya ərəblərin hərəkatına görə az tələfatından çox şeylər biz əldə edirik. Yəni, bizlərdən hələ də o qədər yəni, kütləvi o cürsü edamlar yoxdur bizdə. Həbslər var, məhdudiyyətlər var, obyektlərimizi əlimizdən alırlar, qazetləri qoymurlar, bıraxırlar. Vəli İran rejimi başqalarla daha qəddarca yanaşa bilir. Biz bizik ki, onlara imkan verməmişik ki, onlar bizim üstümüzdə belə gəlsinlər. Verilişimizin sonuna gəlib çatırıq. Yəni, bir son sualı sizə vermək istəyirəm. Cavanşir bəy, o qeyd etdiyiniz ki, digər etnik qruplar var İran coğrafiyasında olan və onlar da öz haqları onunla mübarizə aparırlar. Məsələn, İsveçdə, Avropanın başqa nöqtələrində sizlər onlardan müəyyən əlaqələriniz olurmu? Yəni, müştərək forumlarda iştirak edirsinizmi? Birinci dəfə olaq elə tarixdə, birinci dəfə. Əvvələn, Lap Pişəvərinin öz dövründə kürtlərin, Azərbaycanda yaşayan kürtlərin hüquqlarını rəsmiyyətdə tanıb, Azərbaycan daxili içərisində onlara xudmuxtarlıq verdi. Necə ki, bizim burada xudmuxtarlıqlar vardı, ermənilərə xudmuxtarlıq verilmiş Şumalı Azərbaycanda, yaxud Naxçıvanın özünün xudmuxtarlığı var, baxmayaraq da tamam gürlərdilər. Biz xaricdə Avropada da başqa etniklərlə, elə birinci biz olaraq ki, onlarla birgə qeyri-fars millətlərin birgə əməkdaşlığını tənzimləmişik, əməkdaşlıq eləmişik 10 illərdir demək olar. Və indi təbii ki, o bir başqa bir faza çevirməsinə başqa bir şərait lazımdır. Ancaq bizim onlarla, bizim şəxsən onlarla heç bir problemimiz yoxdur. Amma onların içərisində təəssüflər olsun ki, bəziləri var. Hər halda sağlam qüvvələrlə əməkdaşlığa hər zaman problem yaradırlar Urmiyədə, o yanda, bu yanda və o da təbii ki, buna xələl gətirir. İnşallah. Bir dəqiqəmiz var təxminən. Gələcək Güney Azərbaycan Konqresi olaraq gələn ildə sizi öncə Dünya Azərbaycanlılarının qarşıda gələn Həmrəylik bayramı münasibətlə təbrik edirik. Bayaq 21 Azər bayramı münasibətlə təbrik etdik. Hər halda bayramlar bir-birinə qarışıb. Sizə uğurlar diləyirik və Güney Azərbaycan Konqresi 2016-cı ildə hansı hədəfləri nəzərdə? Mən də qarşılıqlı olaraq yeni ili 31 dekabrı Kanal 13 və Soydaş proqramının bütün tamaşaçılarına, kollektivinə təbrik edirəm. Onlara yeni ildə yeni uğurlar arz edirəm. O ki, gələn ilin o 2016-cı ildə Güney Azərbaycan Konqresi bir təqvimi olaraq, kalendəri olaraq proqramları var ki, təbii ki, bütün 20 yanvardan tutmuş Xocalı faciəsi, 8 mart, 28 may, tamam o günlər hamısı qeyd olunacaq. Ondan əlavə, gələn il Güney Azərbaycan Milli Hükumətinin yıxılmasının 70 illiyidir və o il bizim həm mədəni və həm də insanı soyqırımızla bərabərdir. Gələn il biz çalışacağıq dünya Avropaya, Amerikaya və bütün dünya təşkilatlarına bu soyqırımı yazılı formasında, hər bir formasında müstəviyyə çıxardaq. Çox burada biz tamam gözləyirik soydaşlarımız bizə. İnşallah, yəqin bu işdə təbii ki, sizin başarılı olacağınıza, konqresin başarılı olacağına inamımız var. Bütün İsveçdə yaşayan dostlarımıza salamlarımızı çatdırırıq və bu proqram vasitəsilə bir daha onların da gələcək həmrəylik günlərini və yeni illərini təbrik edirik. Sağ olun, sizə uğurlar.
Əziz izləyicilərimiz, Soydaşın daha bir buraxılışı burada sona çatdı. Sağ olun, sağlıqla qalın.